Salam, hər vaxtınız xeyir olsun, əziz və dəyərli izləyicilərimiz. Mənim gözəl operatorum Elvinim qayıtıb, gəlib buradadır. Allaha şükür, Allah Məhəmməd yail eləyib. Çəkilişlərimizi hər gün eləyirdik, amma bugündən sonra Elvinlə tamam sərbəst olalım biraz. Sağ olsun, Elçin də, Natiq də, onlarla da çəkiliş eləyib. Evləri sizə paylaşırdım. Elvindən çox şey öyrəndim. Mənə danlayır arada. Siz deyirdiniz, o gün mənim bir müştərim gəlmişdi, Kitayda yaşayır. Deyir ki, sənin operatorun haradadır? Mən görüm o səni niyə danlayır. Bilmədiyim şeyləri mənə başa salır, sağ olsun. Həm də ki, sizdən də çox şey öyrəndim. Əziz izləyicilərimiz, mən hal-hazırda Mərdəkandayam. Mərdəkanda gözəl bir məhəllədəyəm. Onu da deyəcəm sizə. İndi gəldim bu küçəyə girəndə, hardasa bir ay olar Elvin. Buradan keçirdik, bu küçədən keçirdim. Bir ay olar ki, Elvinə, yol biraz pis idi. Elvinə dedim, darıxma, buranın da yolların Allahın köməyi ilə buradakı evin sahibi düzəldəcək. O qədər geniş, o qədər gözəl, xətti, işıqlı falan, gözəl bir küçə olub. Yəni, sağı solda hamısı asfalt küçədir. Bu küçənin də özünün qarşısı, özünün yan hissəsi çox super olub. 4 fəsil yaşamaq olar. Bugünkü gündə mən sizə bir məlumat da verim. Mərdəkanda Şüvalanda demək olar ki, küçələrin əksəriyyətində 98-99%-də 4 fəsil yaşamaq üçün evlər var, hamı da yaşayır. Bağ məsələsi biraz azalıb. Düzdür, bağ kimi istifadə edənlər də var. Amma mən görürəm ki, bağ kimi istifadə edən insanlar da altı bazar boş vaxtları olanda gəlirlər. Çünki qaz var, su var, internet var, işıq var. Yollar hamısı asfaltdır, gözəl hava, səliqəli, səhmanlı, sakit bir ərazidir. Sizə indi mən bir də 3,8 sot, 3,8 sot yıxılarsan daldala getmə. Bir ev təqdim edəcəm. Modern, gözəl bir evdir. Bu evin eynisi yanındadır. Baxın, onu da eyni şeydir. Baxın, bu evin eynisi yanındadır. Onun da sotu eynidir. O deyəsən, biraz həyəti böyükdür, amma eyni şeydir. Onun da qiyməti 290 min manatdır. Bunun da qiyməti 290 min manatdır. Torpağın da evin də çıxarışı var, kupçası var, texpasportu var. Hamısı qaydasındadır. Avtomatik olaraq darvazası, piyada keçid qapısı, bu da təchiz olunub. Hamısı gözəl bir hasarlar, yaşıllıq kiçik də olsa var. Evin arxasına keçdim, oradan baxdım. Orada kombi otağı yığılıb, hazır varıdır. Sonra söhbətgah, döşəməsi isti döşəmə, daxilində həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı mövcuddur. Yan hissəsi, ön hissəsi cam balkondur. Cam balkonla təmir olunub. Tam təmirli, hamısı sıfır evlərdir, yaşayış olmayıb, əzizlərim. Maşallah, inşallah, müştərilərimiz var, zəng eləyirlər. Bugün də bir müştərilə danışmışam. Deyirlər ki, makler evi. Valla bu evlər makler evi keçmişdə qaldı. Onun danışma məsələsi çox başqa bir mövzudur. Bura qatmaq istəmirəm. Onlar, insanlar pul qoyurlar, torpaq alırlar, əziyyət çəkirlər. 5 ay, 6 ay, 7 ay, 8 ay evləri dizaynerlə gözəl bir təmir edirlər, tikirlər və müştərilərimizə qarşılarına biz də çəkib təqdim edirik. Bu evlər çox gözəldir. Ev kürsülüdür. Evin qarşısında 3 metrənin 6 metrə olan filtrli hovuz var. Tam işlək vəziyyətdədir. Evin fasadı gözəl fasad hissəsi taxtalarla təmir olunub. Bu, hansı ki, istiyə, soyuğa davamlı olan taxtalardır. Laklanıb, üstünə də kraska vurulub. Divarın işıqlandırması, fasadın işıqlandırması, həyətin işıqlandırmasını da görürsünüz. Elvin durduğu yerdə, yerin altında. Həyətin rezerv su anbarı, bir də ki, hovuzun motorxanası yerləşir. Evin də şambosu küçədədir, qapının kənarındadır. Keçək evin daxilinə. Müştərilərlə gəzəndə bilirəm. Yəni, özüm də onu bilirəm, əziz izləyicilərimiz. Birinci, hansı ki, həyəti açırsan qapını, içəri girirsən, evin fasadı, evin həyəti adamın ürəyinə yatdısa, ikinci məsələ qalır. Evin içərisinə giriş, baxın, maşallah, genişdir, dəhliz genişdir. Dəhliz geniş olanda çox qəşəng olur. Haradasa 60, 1.20-dən çoxdur en dəhlizin. Burada bəzənmə aynası vurulub, burada da kiçik bir dolab var. Bura nə telefon aparatı zadı qoyurdun, qəşəng səliqəli dura bilər. Oturmaq üçün bir pufik qoyublar. Bunun arxası qonaq otağıdır. Qonaq otağı maşallah 25 kvadrat olar, hə Elvin? 25 kvadrat olar. Taxtadır, kauçuk deyil. Plasmas deyil.
Mətbəxi də göstərəcəm. Birinci yataq otağı. Evin ümumi kvadratı 160 kvadratdır. Qalınlanma. Çox qalındır, qəşəngdir. Evin bütün istilik sistemi bura yığılıb. Tam mərkəzdə olan ümumi sanitar qovşağı. İkinci yataq otağı. Hündürlüyü maşallah qəşəngdir. Yəni, çox aşağıdan deyil, 340-360 arası olar. 340-dan yuxarıdır, onu sizə deyim. Valideyn yataq otağı. Maşallah, 20 kvadratdan böyüdür. Daxilində sanitar qovşağı. Duş kabinası, ayrıca əl-üzüyanı, unitazı. Havalandırması. Havakeş, nəfəslik. Allah bəla. Sonra keçirik, sonda sizə mətbəx otağını təqdim edeyim. Buyurun, mətbəx otağı. Mətbəx mebeli yığılıb, amma bu mərmərdir. Mərmər töküb, belə deyim də, qalındır, qəşəngdir. Düz tavana qədər 2 mərtəbəli və o da 3-cü mərtəbə mətbəx mebeli. Burada belə yerlər qoyulub, yox, bu yox, əslində burada olar. Paltar yuyan və yaxud da qab yuyan üçün burada da yerlər var, qoymaq olar. Gələcəkdə inşallah kim alacaqsa özünə uyğun olaraq yerləşdirər. Buranın da görüntüsü birbaşa həyətədir. Əziz izləyicilərimiz, bir daha söyləyirəm, bu evin də, bunun yanındakı evin də qiyməti 290 min startdır. Sənədlər qaydasındadır, qaz, su, işıq, telefon, internet, hamısı var, daimidir. Çox sağ olun, bizi izlədiyi üçün, biz izləməyə davam edin, abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.